Gəncədə avtoxuliqanlıq edən şəxs saxlanılıb. Yol polisi əməkdaşlarının keçirdiyi tədbirlər nəticəsində avtoxuliqanlıq edərək ictimai asayişi nümayişkarana şəkildə pozan və bununla da vətəndaşların haqlı narazılığına səbəb olan sürücü barəsində qanuna müvafiq tədbir görülüb. Araşdırmalar zamanı məlum olub ki, əvvəllər dəfələrlə yol hərəkəti qaydalarını kobud sürətdə pozduğu üçün məhkəmənin qərarı ilə sürücülük hüququndan məhrum edilən şəhər sakini Samir Məmmədov özünə məxsus Volkswagen markalı avtomobillə şəhərin küçə və prospektlərində yol hərəkəti qaydalarını təkrarən kobud sürətdə pozaraq avtoxuliqanlıq hərəkətləri edib. Onun barəsində Gəncə şəhər baş polis idarəsinin Dövlət Yol Polisi şöbəsində protokol tərtib edilərək baxılması üçün məhkəməyə göndərilib. Samir Məmmədovun idarə etdiyi avtomobil yol polisi şöbəsinin müvəqqəti duracağına yerləşdirilib. O, məhkəmənin qərarı ilə 20 gün müddətinə inzibati qaydada həbs edilib. Saxlanılan sürücü əməlinə görə peşman olduğunu deyib. Gəncə şəhəri Dövlət Yol Polisindən bildirilib ki, təhlükəsizlik kameraları izlənilən şəhərin bütün küçə və prospektlərində bu kimi hallara qarşı bundan sonra da mübarizə aparılacaq.